Əvvəlcədən deyim ki, belə səliqəli evlər çox redk hallarda çıxır satışa. 3 otaqdan ibarət olan evdir. Özdə nə görsə qiyməti daxil saxlanılacaq. Əşyalar da hamısı tep-tezədir. Bəziləri hələ salafandadır. Ev sahibi yeni bina evdə köçür deyənə nə görürsə evdə saxlayır. Deyir ki, mən tezə evə köçürəm deyənə əşyalar da hamısı evə uyğun alıb yığacam. Bu evsə istər yaşamağa, istər alıb kirayə verməyə çox ideal təmirli evdir. Həqiqətən də gözəl evdir. Dörd tərəfi qoşa daş, üstü paket, şifir, yerdən 5 daş kürsüdə yerləşən evdir. Həyətyanı sahəsini də birazdan sizə göstərəcəm. Evimiz yerləşir Xırdalan şəhərində. Av parka yaxın bir məsafədədir. Gördüyünüz kimi kondisionerinə qədər var. İstilik sistemi kombidir. Kombisi də hazırda işlək vəziyyətdədir. Evimizin qiyməti nəzərdə tutulub 62 min manat. Təbii ki, reallıq olarsa yüngül endirim də olacaq. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Kanala abunə olmağı unutmayın. Məndən bu qədər. Sağ olun.